Onun rəqibi Azərbaycan təmsilçisi Zührab Əzimov. O yollar, o yollar Səni besnəvan Qaytarar, qaytarar Səndən təsəlli Bir zabit mundiri Bir cüt ulduzlu Aylı pagonlar Səndən təsəlli Bir zabit mundiri Bir cüt ulduzlu Aylı pagonlar Xanımlar və canıblar 65 kilogram çəkildə nəcəsində Döyüşləri ringdə idara edir Beynəlxalq dərəcəli hakim Anar Məmmədov Beləliklə, ikinci döyüş başlanır. 60 kilogram çəki dərəcəsi Zührab Əzimov, Azərbaycan idmançısı. Qırmızı əlcəklərlə döyüşür, ağ zolaqlı qara geyim və onun rəqibi Rüstəm İbrahimov, Qırğızıstan idmançısı, göy əlcəklərlə döyüşür, qara geyimdə. Bəli, hər bir idmançını bu yarışlarda fərqləndirmək üçün ilk növbədə əlcəklərinə diqqət yetirmək kifayət edər. Adı birinci çəkilən idmançı qırmızı əlcəklə döyüşür. Zührab Əzimov, Azərbaycan, Rüstəm İbrahimov, Qırğızıstan, Zührab Əzimov iki dəfə Avropa çempionu olub, dünya birinciliyinin mükafatçısıdır. Peşəkar ringdə 23 döyüş keçirib, 15 qələbə qazanıb və bu döyüşlərdə rəqiblərini 7 dəfə nokautla məğlub edib, bir görüşü isə heç-heçə başa vurub. Zührab Əzimov gənc idmançılarımızdan biridir, cəmi 22 yaşı var. Onun rəqibi Rüstəm İbrahimov beynəlxalq dərəcəli idman ustasıdır. Asiya çempionatlarında 2 dəfə qalib gəlib və kickboks üzrə dünya çempionatında gümüş mükafata layiq görülüb. Bir qədər əvvəl də qeyd olunduğu kimi bu yarışlarda ümumiyyətlə ayrı-ayrı ölkələrin deyil, ümumiyyətlə dünya miqyasında ən güclü idmançılar finala vəsiyyə qazanıblar və odur ki, yarışlara marağı artıran cəhətlərdən biri də elə budur. Mübarizənin əvvəlində hər iki idmançı hələlik sanki bir-birinin nəyə qadir olduğunu yoxluyurmuş kimi kəşfiyyat xarakterli zərbələr endirir. Hücuma keçərkən bir qədər ehtiyatlı davranır və lazımi məqamda dərhal müdafiəyə çəkilməyi də lazım bilir. İndi mübarizə tədricən Azərbaycan idmançısının üstünlüyü şəraitində davam edir və hiss olunur ki, o təşəbbüsə yelənmək üçün daha çox səy göstərir. Bir qayda olaraq rəqibinin üzərinə doğru yeriyir, amma nəzər almaq lazımdır ki, Qırğızıstan idmançısı da borcudu qalmır və geri çəkilməyə məcbur olsa da, hər halda o da vaxt, imkan tapan kimi dərhal güclü zərbə ilə rəqibinə təsir göstərməyə çalışır. Buna nə dərəcədə nail olur demək çətindir, çünki Azərbaycan idmançısı onun zərbələrinə heç bir məhəl qoymur, əhəmiyyət vermir və elə bir qayda olaraq öz üslubunda döyüşü davam etdirir.
birinci round başa çatdı. Beləliklə, ilk 3 dəqiqə ərzində Azərbaycan idmançısı mübarizəni sırf hücum üslubunda keçirdi. Qırğızıstan kickboksçusu isə bütün round ərzində əsasən rəqibinin bu hücumlarından özünü qorumağa çalışırdı, amma bununla belə o da bəzi məqamlarda əks zərbələr indirməyə imkan tapırdı. İdmançılar indi ikinci raunda hazırlaşırlar. Birinci raundda kickboksçuların qazandığı xalları yaxud da onların qalib gəlmək imkanlarını belə yenə də 50-nin 50-yə nisbəti kimi qiymətləndirmək olar. Olur ki, yəqin ki, ikinci, üçüncü raundlarda idmançılar daha qəti, daha fəal hücumlara keçməyə cəhd edəcəklər. Azərbaycan kickboksçusu çox tez-tez məsafəni qısaltmağa və orta, eləcə də yaxın döyüşdə hücumlarını davam etdirməyə, dəqiq zərbələr indirməyə çalışır və ikinci raundda Azərbaycan kickboksçusunun döyüş üslubu daha yaxşı alınır və bu tribunalarda tamaşaçıların alqışlarından da artıq hiss olunmağa başlayır. Zöhrab Əzimov bu dəfə sağ əllə çox güclü zərbə endirdi. Doğrudur, Qırğızıstan kickboksçusu bu zərbəyə heç bir əhəmiyyət vermədi. Bəlkə də özünü elə göstərdi ki, ona əhəmiyyət vermir. Amma açıq-açıq görünürdü ki, Zöhrab Əzimovun şəpəki zərbəsi çox tutarlı alınıb. Amma kickboks idman növündə məşğul olan mübarizə aparanlar da bu sözləri təkrarlaya etiraf edə bilərlər ki, burada yarışan idmançılar elə idmançılardan deyirlər ki, hər bir zərbədən dərhal nokdauna, nokauta düşsünlər. Kickboks yarışlarında idmançılar çətinliyə dözməyi, sinə gərməyi, ağır zərbələrə məruz qalarkən özlərini itirməməyi, bu cür keyfiyyətləri öyrənirlər və indi də biz belə bir nümunəni müşahidə edirik. Hər iki idmançı çox güclü zərbələrlə bir-birlərini sanki sınağa çəkir və bir daha qeyd etmək istərdim ki, ikinci raundda Azərbaycan kickboksçu Zöhrab Əzimovun zərbələri daha tutarlı, daha dəqiq alınır. Doğrudur, o hələlik yalnız əl zərbələrinə üstünlük verir, amma nədənsə ayaq zərbələrinə o qədər də əhəmiyyət vermir. Doğrudur, ayaq zərbələri endirməyə çalışır, amma bunlar ötəri bir təsir bağışlayır. Kickboksçumuz bu imkandan da bacarıqla istifadə etməlidir, çünki ayaqla vurulan zərbə daha təsirli alınır və bu zaman idmançı həm də özü də əks zərbəyə, əks hücuma məruz qalmaqdan sanki özünü sığorta edir. Çünki əllə vurulan zərbə zamanı idmançı məsafəni maksimum qısaltmağa çalışır. Hətta buna çalışmasa da onsuz da məsafə qısalır və bu zaman təbii ki, idmançı rəqibinin də zərbə dairəsinə düşür və bu zaman onun özü də əks zərbəyə məruz qala bilər. Amma ayaqla vurulan zərbələrdə, ayaqla tətbiq olunan fəndlərdə isə belə bir təhlükə istisna olunur. Çünki məsafə çox böyük olur və rəqibin əks fəndi, əks zərbəsi artıq hücum edən idmançıya tuş gəlmir. Və indi ikinci raundun artıq ikinci dəqiqəsi də başa çatır və idmançılar mübarizəni davam etdirirlər. Yenə də fasilə elan olunur və ikinci raundda Azərbaycan döyüşçüsü
Zöhrab Əzimovun üstünlüyü daha çox hiss olunurdu. İkinci raunddan fraqmentlərin təkrarına baxın. Ümumiyyətlə, Azərbaycan kickboksçusu Zöhrab Əzimov xüsusilə fiziki hazırlıq baxımından çox yaxşı təsir bağışlayır. Bir qayda olaraq rəqibinin üzərinə doğru geriyir və həmişə zərbə indirməyə cəhd edir. Amma onun rəqibi Rüstəm İbrahimov öz qüvvəsini hədər yerə sərf eləməkdən hələ ki çəkinir və onsuz da Azərbaycan kickboksçusunun bu güclü hücumları qarşısında onun daha çox müdafiə olunması da o qədər təəccüblü deyil. Döyüş davam etdirilir, artıq sonuncu, üçüncü raund başlanır. Yenə də Zöhrab Əzimov hücumdadır və rəqibini yenə də geri çəkilməyə məcbur edir. Bununla belə açıq-aşkar görünür ki, Zöhrab Əzimov rəqibi ilə müqayisədə daha çox yorulub və təbii ki, bu da Rüstəm İbrahimovun nəzərindən yayınmır. Bəlkə də raundun, elə döyüşün sonluğunda o hücumlarını daha da gücləndirməyə çalışacaq. Amma hələ ki, Zöhrab Əzimov buna imkan vermir və döyüşü elə öz üslubunda davam etdirməyə çalışır və rəqibini də məhz bu döyüşə uyğunlaşmağa məcbur edir. Bəli, tədricən Rüstəm İbrahimov da taqətdən düşür və onun zərbələri də artıq o qədər tutarlı alınmır. Və indi hiss olunur ki, Qırğızıstanın kickboksçusu zərbələr vurmaqdan daha çox elə müdafiə olunmağın qayğısına qalır. Və indi ayaqla zərbə çox effektli alındı. Doğru, o qədər də təsirli olmadı, amma hər halda bu zərbə xal kimi qeydə alınır. Zöhrab Əzimov bu zərbəyə heç bir əhəmiyyət verməsə də, hər halda hakimlər dediyim kimi onu qeydə alırlar. Rüstəm İbrahimov yıxılır, amma bu knockdown deyil. İdmançı mübarizəni davam etdirir. Zöhrab Əzimov isə yenə də rəqibini müdafiə çəkilməyə məcbur edir. Yenə də güclü zərbələr işə salınır. Yenə də Rüstəm İbrahimov yıxılır, amma hakim referi bildirir ki, bu knockdown deyil. İdmançı güdriyərək yıxılıb və mübarizəni də davam etdirməlidir. Artıq sonuncu saniyələrdir, döyüş başı çatmaqdadır və yenə də Qırğızıstan idmançısı ayaqla zərbə indirdi və qeyd edim ki, artıq ikinci dəfə bu zərbə çox effektli alındı. Hətta tribunalarda da tamaşaçılar bu fəndə öz münasibətlərini bir canlanma ilə bildirdilər. Sinc vurulur, beləliklə döyüş başa çatır. Hər iki idmançı sevinəcək qollarını qaldırır və onların hər biri bu fikirdədir ki, qalib gəlib və hakimlər də qələbəni məhz ona verməlidir. Amma indi münsipər heyəti xalların nisbətini hesablamalı, bunun üçün protokollara diqqət yetirməlidir. Xalları yazan hakimlər isə indi protokolları referiyə təqdim edirlər. Və bu
protokolların əsasında da münsiflər heyətinin üzvləri indi qalibi elan etməlidirlər. Hər iki idmançı bir-birinə təşəkkürünü bildirir. Budur. Zöhrab Əzimov və Rüstəm İbrahimov 60 kg çəki dərəcəsində final döyüşünü başa vurdular. Referi onların hər ikisini bir daha ringin mərkəzinə dəvət edir. Rüstəm İbrahimov Qırğızıstan xalqının milli geyimlərindən birini, baş geyimini geyinərək ringin mərkəzində hakimlərin rəyini gözləyir. Zöhrab Əzimov qalib gəlir. 60 kg çəki dərəcəsində birinci mükafatçılar ringə dəvət olunur. Na ring приглашается bronzovoy medalist v kategoriya 60 kg. Çəki dərəcəsində mükafatçıları və qalibi mükafatlandırmaq üçün ringə dəvət olunur. Azərbaycan Respublikası Gənclər və İdman Nazirinin müaviri cənab İsmail İsmailov. Altmış kilogram çəki dərəcəsində birinci mükafatçılar ringə dəvət olunur. На ринг приглашается бронзовый медалист в категории 60 килограммов. Beləliklə, xanımlar və cənablar, dərhal keçid alırıq növbəti döyüşümüzə.